Hesabla hal-hazırda Moskvada danışıqların getməsi haqqında məlumat gəlir Müdafiə Nazirləri səviyyəsində. Sentyabr ayında Azərbaycan və Ermənistan arasında Moskvada növbəti sənəd imzalana bilər. Bunu Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn Kanal 13-ə müsahibəsi zamanı bildirib. Pənah Hüseyn onu da əlavə edib ki, bu sənədin ardınca noyabr ayında iki ölkə arasında sülh müqaviləsi də imzalana bilər. Bizim Müdafiə Nazirliyi orada yoxdur, amma əsasən Müdafiə Nazirliyi səviyyəsində gedir. Sentyabr ayında növbəti bir sənədin imzalanması gözlənilir və bir illiyə də noyabr ayında da ola bilsin, hətta sülh müqaviləsinin bağlanacağı haqqında kifayət qədər belə deyək ki, ciddi informasiyalar daxil olur. Şübhəsiz ki, bu mümkün qədər şəffaf aparılmalıdır. Bu diplomatik proses bilirsiniz ki, xeyli dərəcədə konfidensial getməsi təbiidir, amma şəffaf olmalıdır və xalqla da müəyyən məsələlər mütləq məsləhətləşməlidir və bizim başımızın üstündən əlbəttə ki, xalqın taleyi ilə bağlı ciddi məsələlər deməli, imzalanmalı deyil xalqla məsləhətləşmədən. Mən açığı, demək, Rüfət bəy, bu məsələdə mənim mövqeyim bir qədər fərqlidir. Bəzi hər halda bizim müxalifətdə olan və bir sıra dostlarla müzakirədə. Mən bir 50%-dən yuxarı optimist baxıram prosesə, hələ ki. Və indiki məlumatlarım da ondan ibarətdir. Və mən, demək, Qarabağda bu məsələnin bizim xeyrimizə bitəcəyi, demək, düşüncəsindəyəm. Amma oturub qalsaq, seyr eləsək, baxsaq hiç şəkildə yox. Ümumi, yəni dövlətin iradəsi ilə, millətin iradəsi ilə, ümumi milli o birlik deyilən, elə belə papuskasına söz xatırına yox. Ortalara güc qüvvət qoymaqla, hətta Rusiya kimi qüdrətli bir gücün də bəzən o qoyduğu problemləri biz həll eləyə bilərik.